بسم الله الرحمن الرحيم. الدرس الثلاثون، 30. ders. Burada 3. cildin 30. dersini keçəcəyik. Hilatul ğurab, yəni qarğanın hiləsi. Avsalə çatdırdı, ətişə susadı. İrtifa'a qalxdı, yüksəldi. Hazinən, hüzünlü. Burada xaləsə yazılıb. Əslində xaləsa xilas oldu mənasını verir. Amma burada əslində xaləsə olmalı. Dərsdə də xaləsə gəlibdir. Xaləsə, yəni fəalə vəzinində olmalıdır. Xilas etdi mənasını verəcək. Xaləsahu minələ hələk. Yəni onu hələk olmaqdan xilas etdi. Qa'urun dib mənasını verir. Hilatun, hilə. Cərratun, cərratun bardaq mənasında. Qurabun, qarğa. Əxiran, yəni sonda, yəni nəhayət. Əlqa, atdı. İrtəva, su ilə doldu. İnxafəra, yəni indi, azaldı mənasında. İnxafəra, əxavə, yufəkkiru, fikirləşməyə başladı. Məsruran, yəni sevincli, şad. Hasan, yəni xırda daş, kiçik daş, yəni çınqıl, xırda daşa deyilir. Hasatun da həmçinin, yəni, o da xırda daşa deyilir, yəni kiçik daş, xırda daş. Yəni bunların arasındakı fərqi indi dərsdə izah edəcəyik. Ətişə qurabun mərratən ətəşən şədidən. Ətişə dedik, susadı mənasını verir. Qurab da qarğa, mərratən, yəni bir dəfə, ətəşən də onun məsdəridir, yəni susama, şədidən də, yəni şiddətli. Yəni, qarğa bir dəfə şiddətli, yəni bir qarğa deyil, bir dəfə şiddətli şəkildə, yəni susadı, şiddətli susadı. Fəbəxəfə ənil məi fi kulli məkənin. Və deyir, hər yerdə su axtardı. Fi kulli məkənin, yəni hər yerdə su axtardı. Bəxəsədə, yəni axtardı. Və əxiran vəqə nəzaruhu ələ cərratin fi məkənin bəidin. Və əxiran və yəni sonda vəqə feyli burada yəni düşdü mənasındadır. Yəni nəzarahu, yəni nəzaruhu, yəni onun nəzəri, yəni baxışı, onun nəzəri deyir düşdü. Ələ cərratin, yəni bardağa düşdü. Fi məkanin bəidin, yəni uzaq bir məkandakı bir bardağa. Deyir, yəni axırda, yəni onun nəzəri uzaq bir məkandakı bardağa düşdü. Fətara İleyhə və yəni ona, yəni həmin o bardağa, hə qayıdıran o bardağa, deyir, ona, onun yanına yəni uçdu, ta arada yəni uçdu, yəni onun yanına uçdu. Və qaqə aleyhə və onun üzərinə düşdü, yəni onun üzərinə qondu, onun üzərinə düşdü. Və məddə, məddədə yəni uzatdı mənasını verir. Və məddə min qarahu ilə daxilihə. Min qar, yəni dimdik, yəni dimdiyini, yəni deyir, onun daxilinə, yəni içərisinə uzatdı. Vələkinnəhu vəcədəl məə qalilən fi qarərihə. Və deyir, və lakin o, yəni onun, yəni həmin o bardağın dibində, yəni bir az su tapdı. Yəni az bir miqdardı. Bir az yəni su tapdı. Vəcədə, yəni vəcədəlmə, yəni su tapdı. Yəni qalilən, yəni az, bir az yəni su tapdı. Və vəcədə nəfsəhu la yastati'u an yashraba abadan. Və deyir, vəcədə nəfsəhu, vəcədə yəni dedi tapdı mənası verir. Həmçinin gördü mənasında da işlənir. Həmçinin yəni anladı mənasında da, yəni işlətmək olar, anladı mənasında da işlənə bilər bəzən. Yəni deyir,
Burada anladı desək daha yaxşı. Deyir vacada nəfsəhu, yəni özünü yəni anladı ki, yəni əbədən də yəni mənfi cümlədə heç vaxt mənasını verir. Burada yəni əsla, yəni heç cürə desək daha yaxşı olar. Yəni deyir yəni özünü yəni anladı ki, heç cürə yəni içməyi bacarmayacaq. Yəni içə bilməyəcək. Yəni, heç cürə yəni içməyi bacarmayacaq. Cələsə həzinən, hüzünlü yəni halda oturdu. Yəni hüzünlü bir şəkildə, hüzünlü bir halda yəni oturdu. Və əxəzə yufəkkiru fi hilətin tusiluhu iləl-mai. Və əxəzə yufəkkiru, yəni fikirləşməyə başladı. Yufəkkiru, fəkkara fiili, yəni fi hərfi cəri ilə işlənir. Fikirləşməyə başladı. Hilə, yəni hilə fikirləşməyə başladı. Tusilluhu, tusilu əvsələ fiilinin yəni muzaridə qadın cinsində formasıdır. Burada hilə sözünə görə, yəni elə bir hilə sözündən fiili sifət kimi gəlib. Ona görə hilə sözü də qadın cinsində olduğuna görə bu da qadın cinsində gəlib. Yəni deyir ki, yəni əvsələ çatdırmaq mənasını verir. Tusilu da yəni o həmin o hilə, yəni onu çatdırsın. Hu da yəni o qarğanın özünə qayıdır. Yəni onu, yəni qarğanı çatdırsın iləlmə, yəni suya. Yəni deyir ki, və onu suya çatdıracaq, yəni bir hilə fikirləşməyə başladı. Vələ təfətə həvləhu və öz ətrafına yönəldi. Buradakı bu əl artikli deyil, iltəfətə fiilidir bu. Vəltəfətə, yəni iltəfətə. İltəfətə, yəni yönəldi, iftə'al əvəzindədir. Həvləhu, öz ətrafına yəni yönəldi. Fəraə Hasan kəthiran və gördü xırda bir daş. Yəni də xırda daş, yəni çoxlu, kəthiran da çoxlu. Yəni xırda çoxlu daş gördü. Yəni çoxlu xırda daş gördü. Fəəxəzə Hasatan və əlqaha fil cərrəti. Və deyir, götürdü, əxəzə yəni götürdü, hasatən yəni bir dənə, yəni xırda daş, bir dənə kiçik daş götürdü və əlqaha fil cərrəti və onu bardağın yəni içərisinə atdı. Burada Hasandan Hasatun sözlərinin yəni fərqini qeyd edim. Hasan da əslində xırda daşa deyilir, Hasat da yəni o da xırda daşa deyilir. Hasan da yəni təkdədir, bu da təkdədir. Fərq burada budur ki, yəni isimlərin çox vaxt, yəni bir çox hallarda, yəni sonuna təmərbutə artırılmaqla həm həmin ismə həm qadınlıq cinsini yəni kəsb etdirir, yəni həmin isim qadın cinsində olur. Həmçinin ismin bir dənə olmasını bildirir, yəni tək bir dənə olmasını bildirir. Məsələn, Hasan burada yəni ümumi, yəni daş mənasında, yəni baxmayaraq, yəni qrammatik cəhətdən bu da təkdir. Məsələn, bunu cəmi hasəyətdir. Hasəyət və yaxud da xusiyyunda ola bilər. Yəni xusiyyunda cəm var, hasəyət də var. Bu amma Hasan təkdir. Ona görə tək olduğuna görə məsələn sifəti də təkdə, məsələn iki cinsində gəlib. Amma məsələn cəm olsaydı, demişdi ki, qeyri-aqillərin cəmi qadın cinsinin tək formasında olur. Yəni burada sifəti də yəni kişi cinsində gəlibdir. Yəni bu özü təkdir. Yəni baxmayaraq qrammatik cəhətdən təkdir. Amma yəni ümumilikdə yəni deyir çoxlu daş var idi. Yəni yerdə çoxlu, yəni deyir orada yəni deyir, çoxlu deyir daş gördü. Yəni xırda daş gördü. Və deyir bir daş götürdü. Yəni o gördüyü çoxlu daşların hamısını götürmək, yəni onlardan birini götürdü. Deyir fəəxəzə Hasatən, yəni bir dənə yəni xırda daş götürdü. Yəni bu təmərbutə son, yəni isimlərin sonuna gəldikdə, yəni qadınlıqdan əlavə həmçinin çox vaxtı yəni ismin tək formada olmasını bildirir. Yəni bir dənə formada, yəni bir dənə daş götürdü. Məsələn, bu təkcə yəni bu isim yox, çox isimdə məsələn ola bilər. Məsələn, götürə Şəcərun da məsələn ağaca deyilir, Şəcəratun da ağaca deyilir. Amma Şəcəratun dedikdə işte, yəni bir dənə ağac nəzərdə tutulur. Məsələn, Cəmi isə Əşcardır. O təmərbutə gəldikdə işte, yəni bir dənə formasını bildirir. Yəni bir dənə tək. Yəni deyir və yəni onu yəni gördü həm də qadın cinsində, yəni o daşa qayıdırdı, o yəni xırda daşı onu deyir atdı. Deyir o
Yani deyir, onu yani həmin o xırda daşı yani bardağın içerisine attı yani bir tanesini yani o daş yani bir daşı yani xırda daşlardan yani birini yani bardağın içerisine attı. Sümme elqa saniyeten ve sonra yani ikincini attı yani ikinci xırda daşı attı. Ve salifeten ve üçüncünü attı yani ve rabiaten ve dördüncünü ve kaza ve hatta irtafa alma ve istata an yeshraba ve yuhallisa nefsahu min al helak. Ve deyir, yani beləcə yani devam elədi yani da atmağa yani da yani dörd tane ilə kifayətlənmədi yani at beləcə yani deyir irtafa alma yani su qalxana dək irtifaya yani qalxana dək yani su qalxana dək vastata bacarana dək yani su qalxana dək ve bacarana dək yani içməyi yani yaşıraba yani içməyi ve yuhallisa yani xilas etməyi özünü yani həlak olmaqdan de yuhallisaya nəsb verən sonunu fəthələyən həmin bu ən ədatıdır. Yani deyir ki su qalxana ve içməyi ve özünü helak olmaqdan, yani su içməyi ve özünü helak olmaqdan xilas etməyi bacarana dək yani davam elədi. Yani bu beləcə yani davam elədi. Yani daş atmağa davam etdi. Burada dərsi sona çatdırıram. Qalanını növbəti videoda çəkəcəyəm. Salamat qalın.